Azad, müstəqil, suveren bir ölkənin vətəndaşı olmaq başqa duyğu, başqa bir hissdir. Bu hissi, bu duyğunu, bu yaşantını dünyanın hər yerində yaşayan insan bilir, istəyir, arzuluyor. Azərbaycanın müstəqilliyə aparan yolda qəbul olunan ilk rəsmi sənəd 1991-ci il avqustun 30-una təsadüf edir. Həmin gün Azərbaycan Respublikası Ali Sovetinin xalqın tələbi ilə çağırılmış növbədən kənar sesiyasında Azərbaycan Respublikasının dövlət müstəqilliyini bərpa etmək haqqında bəyannamə qəbul olunur. Bunun ardınca Azərbaycan Respublikası Ali Sovetinin həmin ilin 18 oktyabr tarixli sesiyasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktı yekdilliklə qəbul edilir. O vaxtdan Azərbaycan yenidən müstəqilliyinə qovuşur. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Yeni mərhələdə ölkəmizin qarşısında tarixi vəzifələr dururdu. Xalqın təkidli tələbi və çağırışı ilə ikinci dəfə hakimiyyətə gələn ümummilli lider Heydər Əliyevin yüksək duhası və siyasi uzaqgörənliyi sayəsində 1994-95-ci illərdə dövlət çevrilişi cəhdlərinin qarşısı alındı, respublika daxilində sabitlik təmin edildi. Heydər Əliyev müstəqilliyimizin qorunub saxlanması və inkişafı üçün tale yüklü problemləri həll etdi. Atəşkəsə nail olundu, ordu quruculuğu işlərinə başlanıldı. Dünya dövlətlərinin ölkəmizdə gedən müsbət proseslərə marağı artdı. Uğurlu islahatların bünövrəsi qoyuldu. Ölkəmiz inkişaf yolunu tutdu. Bir sıra beynəlxalq təşkilatlara üzv seçilən Azərbaycan 2001-ci ildə Avropa dövlətlərinin ailəsi sayılan Avropa Şurasına qəbul edildi. 1994-cü il sentyabrın 20-sində dünyanın iri neft şirkətləri ilə imzalanmış əsrin müqaviləsi Azərbaycanın dövlət müstəqilliyinin möhkəmləndirilməsində müstəsna rol oynadı. 1995-ci ilin noyabrın 12-sində müəllifi ümummilli lider Heydər Əliyev olan Müstəqil Azərbaycanın Konstitusiyası qəbul olundu. Ötən illər ərzində Azərbaycan böyük inkişaf yolu keçib və bu inkişaf hazırda da davam edir. Azərbaycan bugün iqtisadi potensial baxımından regionun lider ölkəsidir. Düz 30 il sonra müstəqil Azərbaycanın dövlət başçısı Dəmir Yumruğu, Həmrəy Vətəndaşı və Şanlı əsgəri ilə birlikdə Qarabağda tarix yazdı, bütün dünyaya səs saldı. Düşmən tapdağı altında qalan şəhər və kəndlərimiz cəmi 44 günə düşmən işğalından xilas edildi. Artıq Şuşada, Laçında və digər işğaldan azad olunan ərazilərimizdə Azərbaycan bayrağı dalğalanır. Bugün xalqımız əmindir ki, müstəqil Azərbaycan Heydər Əliyev ideyaları ışığında Prezident İlham Əliyevin rəhbərliyi ilə daha yüksək zirvələr fəth edəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.